Məlisə. Əmilisə. Sən də öyrənənmədən də bu gəlin lazım. Sən olsan Məlisə. Məlisə, bala, yemək ver də. Gətirəm, Nərbala dayı, gətirirəm. Gətirin, gətirin. Öldün, qırıldın acından, gətir. Ay qızım, bunları saxla, dilim dodağım quruyub, gel çay gətir. Nərbala dayı, bunların hamısını atam göndərib. Heç olmasa sizdə çay alın da. Vay. Gördün nəri bundakı dili? Gördüm. Az gedə onda su gətir. Yeri. Su olmağına su var, amma qaz gəlmir deyə, qaynamamış su da ona görə. Gördün ay nəri? Bax, sana deyirəm, inanmırsan. Deyirəm ki, bu gəlində bu boydana, bu boydana dillər var. Yaxşı, sən qızıdır, dən bilmir, deyəm. Sakit ol. Bekki. Seni bekki. Lazım gir. Durmuş sen. Yaxşı. Ay kızım. O dedin ikran getirmişti, imkanını dedin. Gel o ikradan getir, ye, gel. Gel, gel. Nərbala dayı, o ikranın sroku keçmişti deyən atmışam. Ne atmasan bala, ikranı? Hə. Ay kızım, onun 1300 manat qiyməti vardı. Nərbala dayı, dedim birden zəhərlənərsiniz, ona göre hamısını tulladım. Vay, vay, vay. Ay kızım, zəhərlənəcəkdim, 60 manat verib məhdəmi yozduracaqdım da. Dayı, 1300 manatlıq ikran atarlar ki, nə? Bəs ərin balanasan sən, hı? Yəqin burada olar. Dey burada. Vay! Burdayam, ey Aydada, yerdə oturmuşam, stol əlim çatmır. Bu qurban olumsa, dur, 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 gəl mənə bana, gəl mənə, gəl mənə. Ay, burat inanın burnu, heç olmasa gəl mənə dinən ki, ayda yanında oturma. Qanlama da, ay, kök gəl mənə. Ay, non yetdiz qor. Yaxşı, dana ta, gəlməyəm də özü göstətmə. Görmürsən bunu, ey? Yaxşı, yaxşı, qoçövəmizi yeb bir tükə. Az yeri, yeri həyatda ocaq qala, çaydanı qaynat, yer. Dur, dur, Məli sən dur. Ay ana, ay dədə, mənə də nəsə verin də yeyim, acından ölürlər bəyatda. Ay bana, o boyda imkanlı qaynatın var, ged yi də onu. Asatirin dey sən qaynatın, ged yi ilə də onu yıxırasın, fəras etsin. Deyirəm ay nəri, elə görməmiş adamsan, elə görməmiş adamsan. Dədəm sağ o vaxtları nə qədər ikra vermişdi. Elə danışırsan, elə ikra deyirsən, gələ bil ikrazat görməmişsən. Sən dədə, az-az elə danışırsan ki, sənin dədən nə ikrası? Badımcan ikrası vermiş, de mənə. Elə də dədəm deyirsən, gönəli. Dədəmin adını çəkmə. Nəyə, mənim dədəm sənətkar idi. Nə sənətkar idi? Sənətkar. Aktyor deyildi, canım sənki. Rejissor, neysə də ondan da dövür. Neydi? Neydi? Dədün ömür boyu qırxır, bərbərin yanında uçilik işləyib. Axırda istədi üzü qırxsın bir dəfə, onda da o qədər kəsdi vərə yapışdırdı. Bu tərəfi kəsdi vərə yapışdırdı, axırda qanaxmadan öldü. Olmaz elə sən dədündən azəsə. Gəlməcəm, ona bakın. Ha dedim ki, mənim dədəmlə işin olmasın, eşitdin? Ağzımı acdırma mənim. Ne, ne, ne? Ay balanaz, bax sən anadan olanda, dədəm elə sevindi ki, nəvəsi olub. Deyirəm, sən nə vaxt bizi baba nənə eləyəcəksən, qucağımıza nə vaxt nəvə götürəcəyik, ha? Ay mama, ay dədə, mən hələ özüm uşağam, mənim uşağım olanda qucağınıza götürərsiniz. Bəs mən indi kim qucağına götürəcək? Qaynaton! Qaynaton gəlir! Ay bana, gen otur da, imkanlı adamdır, gen otur da o qucağımda da. Niyə getmirsin, hə? Dədə, bir şey fikirləşərəm. Əsli görüm, ey, bir şey fikirləşər. Qışqırma şahın üstünə sən də. Ağzı inər, mağaytan. Olmaz elə sən o toyuq dimdiyin oxşan uşağından. Gel bizi yandırın, ne? Başladı yine, özün yandı da. Yandır gene, nane ne danışır, kim ağladır gene seher seri? Sen görün. Gel. Ne diyorsun, görüyorsun ha? Yandı, gel. Sağ olun. Allah'ın təşəkkürləri. Alamayaraq, siz sağ olun. Vay, deyirəm ay nəri, görəsən bizə yardım düşür. Düşün, düşmün ha. Düşün, ha, düşün. Dört tane evimiz var da. Niye düşmədin ki? Dört tane? Ne? Ay dada, hanı ye dört tane ev? Mən görməmişəm o dört tane evi. Ay bana, biri toyuğun hinidir, düz deyim. Biri itin qaldığı balaca evdir. Biri qoyunlar saxladığımız evdir balaca. Bir yanı da bu. Bir də düşün. Çirikini qoy görə nə deyirdin ha? Ay nəri, deyirəm o yardımın içində görəsən makaron var. Çoxdan da makaron yemirik. Olar deyək, nə? Başa düşmürəm, siz yardımı nə inirsiniz? Atam hər ay sizə bazarlıq eləyir də, Nərbala dayı. Gördüm. Günləri var. Ay gəlin, nə göndərib sən atın? Sushi göndərib, nə bilim, muşi göndərib. Mən sushi yiyəm biləm, bala. Yalandan o çiğ balığı bükmüsüz qara zalentiya, zalentasını da yemək olmur. O, içində qalan o dənin dünün də töktüm toğlara. Əsəbləşmə, əsəbləşəndə qarının gedir. Cəhənnəmə gedir. Mən özüm verəcəm cavabını. Verəcək. Az, sən elə danışırsan ki, təkcə sənin dədən bizə nəsə göndərir. Az, bəs bizim ona göndərdiyimiz o bankalar, balonlar, hanı? O atam gilin ərzaq göndərdiyi bankalarıydı da. Sağ olun, siz də içi boş geri göndərdiniz. Yaxşı, qaynanıma cavabı qaytarma, qaynan. Yaxşı.
Ne sahibdir? Gördün. Gördün. Günah mənim oğlumdadır. Yoxdur. Yoxdur. Hə, mənim günümə bax, hə. Ay nazı, günümə bax. Gör kimlərlə qohum olduğu. Hələ sən inanırsan bunlar toydan qalan quymağı yillər. Bu nə qazan, bu nə qazan? Qədir, Melisa zəng elədi. Hə. Dedi ki, balanaz ağıl dişi çıxarıb. Mən də eləmədim təbəlli, hədiyə pişirdim. Ay, ağıl dişi? Hə, biyabırçılıq. Ay, mənim dostum tanışım bilsə ki, mənim kürəkənim ağıl dişi çıxardım. Mənə gülərlər, ay, ayıb da, bu nədir? Kişi görək, sən də dostların gülmək elə bildilər. Ay, gülməlidirlər də, gülməlidir. Ay, Qədir, deyirəm gör şəhərdə nə qədər evimiz var, hə? Bəlkə birini verək bunlara, qoy bizə yaxın olsunlar. Mən də hər gün qızımı görüm də. Evladı çəkmə. Vermədim, o boyda pahalımda ev verdim, hə? Qızıldan untaz verdim, çıxdılar untazın üstünə, qırıq-qırıq elədilər. Hələ o şılan var, untazın yanında çıxılaq. Nəribala belə ki, o qızıldandı, onu oğrada apardı özünə, qızıldan dişlər üzətdi. Ay, bu yabırsın kimi ayıbdır, nə ev, hə? Ay, bir dəfə də o balanazı otusturdum qabağa. Gələndə yolda qaylar saxladan mənə cərimə yazdılar ki, qabaqda uşaq otusturmuşam. Ay, bunlar belə də, görün, mən kimdən qohum olmuşam, mənim kürəkənmə bax, ayıbdır, adamlarım var, hə? Əsəbləşmə, min Dədə, dədə, Kamil yardımlarımızı gətirib, gəlin. Az gəlin, gəlin, gəlin. Gəlin, gəlin, bana gəlin. Az gör, nə gəkən şeylər gətirib. Gör, nə çəkanıb qədər, kes bir yana. Ay, çöl doğuşanı, gəl, gəl. Yaxşı, aşağıma. Görəsən, makaron var. Az var, var, var. Deyirəm, sağ olsun Kamilə, sağ olsun ki, o bizim abinə sevindirdi, sağ olsun. Hə, valla, sağ olsun. Deyirəm, Aynəri, sənin gözün nə vaxt doyacaq? Nə vaxt doyacaq, dana. Bax. Şəhərdə maskasız gəzdin, dedin Qədirin qudasıyam. Şəhərdə tualetə girdin, pulun vermədin, dedin Qədirin qudasıyam. Sənin bax bu gözlərin nə vaxt doyacaq, mən bilmirəm. Say ilə yaxşat qoymuşam, evvəl, qısa nər bala. Az yeni qardaşından danış, o yanvar, fevral, firudindən danış. Uzaqdan gələndə ceyran peçin oxşayır. Sən get öz qardaşından başından danış, mənim ağzı başlıdır. Sağ olsun, Kamil, Kamil sağ olsun. Az aparın, yoxun evə bana. Yiyən, içən, tez edin. Kimdi o? Bu Qədir müəllimdir. Gel bura, gel bura, gel bura. Ben değilim, ben değilim. Kes bura. Sen ne kurban olalım? Ay bir de gidene. Hoş geldiniz. Mazanın başı. Kamil? Kamil ne de? Sağ olsun Kamillə də, utana, ayıb da, ömrü boyu mən sənə yardım göndərmişəm, sənin gözündən gəlsin o qara ikralar, o axsatrin balıqlar. Kamillə də, Kamillə də mən paçaşqı verəm, nə bunları edir, bunları mən göndərtirəm də. Amma sənə bir dənə hədiyəm var. Nə hədiyə? Yərbala, hədiyəm var. Hədiyə, dənə gəldi, dənə gəldi. Gəl, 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 yəməm, yəməm, yəməm. Kamil, hə? Nə hədiyə, gəl, gəl, gəl. Budur hədiyə. Sənin yəlin qurusun, hədiyə. Yumurta.